Ağdaş rayonu ərazisində şoranlaşmanın qarşısını almaq üçün tədbirlər həyata keçirilir. Ucar Regional Melorasiya İdarəsinin Melorasiya Şöbəsinin rəis müavini Mahir Qasımov işlərin plana uyğun həyata keçirildiyini deyir. O, işlərin əsasən qrund sularının çox olduğu kəndlərdə aparıldığını bildirir. Bu ilin 9 ayında 110 kilometr kollektor drenaj şəbəkəsi qazılmışdır, ildən təmizlənmişdir. İlin sonuna kimi də 150 kilometr nəzərə tutulmuşdur, ilin sonuna kimi də 40 kilometr kollektor drenaj şəbəkəsi qazılıb istifadəyə veriləcək. Mahir Qasımov bu il kollektorlar üzərində yerləşən körpü keçidlərin əsaslı təmir olunduğunu da bildirir. 3 körpü keçidi əsaslı təmir edilmişdir. Biri Haputu kəndi ərazisində, ikisi Mürsəl kəndi ərazisində əsaslı təmir olmuşdur. Ümumilikdə Ağdaş rayonunda 1700 kilometr uzunluğunda kollektor drenaj şəbəkəsi var. Rayonun əkinə yararlı 60225 hektar torpaq sahəsindən 11000 hektarı tam şoranlaşıb. Mütəxəssislər Ağdaş rayonunda şoran torpaqların münbit hala gətirilməsi üçün köklü islahatların aparılmasını vacib sayırlar. Elnar İbrahimova, Aqil Məhərrəmov, Cahid Baxşəliyev, Ağdaş.